Gördüyünüz kimi hal-hazırda kənd təsarifatının taxıl zəmlərində qızığın işlər davam etdirilir. Qeyd edək ki, Tovuz rayonunda artıq bir neçə hektar ərazidə taxıl biçimi başa çatıb. Tovuz və Şəmkir rayonlarında taxıl biçimi davam edib. Tovuz rayonunda torpaq mülkiyyətçiləri tərəfindən cari ilə məhsul üçün 17.464 hektarda taxıl, o cümlədən 15.750 hektarda buğda, 1714 hektarda arpa yetişdirilib. Hazırda bu arpa sahələrində biçim başa çatmaq üzrədir. Demək olar ki, tam yekunlaşıb. 3000 hektara yaxında artıq bizdə taxıl sahəsində biçim aparılıb. Kombaynlar başqa rayonlardan yüksək səviyyədə dislokasiya olunub. Kənd təsərrüfatı tərəfindən kombaynların dislokasiyası çox yaxşı təşkil olunub və texnikasalardan da çətinliyimiz yoxdur. Kombaynlar bu günə qədər demək olar ki, fermerlərin heç bir tərəfində taxıl biçimində problem yaratmırlar. Və məhsuldarlığımız arpa sahəsində 26.2 sentner olur. Buğda sahəsində 32.3-32.4 sentnerə yaxın məhsul istehsal olunur. Şəmkir rayonunda torpaq mülkiyyətçiləri cari ilin məhsulu üçün 14.131 hektarda taxıl, o cümlədən 8.756 hektarda buğda, 5.195 hektarda arpa, 180 hektarda isə vələmir yetişdiriblər. Agrolizing Açıq Səhmdar Cəmiyyətinin Şəmkir Regional Nümayəndəliyinin direktoru Azər Əliyevin sözlərinə görə, Şəmkir rayonunda biçin kampaniyasına 45 taxıl biçən kombayn, habelə xeyli sayda küləş presləyən, taxıl təmizləyən, nəqliyyat vasitəsi, qoşqu və digər texnika cəlb edilib. Hal-hazırda iş qızğın gedir və biz belə hesab edirik ki, yaxın müddətə qalan sahələr də biçilib məhsul istehsalçılarına təhvil veriləcəkdir. Arpa sahələrinin biçini buğdadan bir 10 gün tez başlayır. Çünki arpanın yetişmə vaxtı o vaxtı. Ancaq demək olar ki, arpa sahəsi qalmayıb. Əgər haradasa da qalıbsa, indi kimsə müraciət eləməlidir. Bizə o müraciət yoxdur. Əgər müraciət olunarsa, həmin sahədə biçiləcək. Azər Əliyevin sözlərinə görə, taxıl sahələrində ərazilərin suvarılması məqsədi ilə düzəldilmiş dərin arpların, sahələrdə olan iri həcmli daşların olması səbəbindən tez-tez kombaynların avadanlıqları sıradan çıxır. Bu cür halların baş verməməsi üçün torpaq mülkiyyətçiləri hər il əkin zamanı sahələrini iri həcmli daşlardan təmizləməli, sahənin daxilində suvarma arplarının dərinliyini azaltmalıdırlar ki, taxıl biçən kombaynlar heç bir mane ilə üzləşməsinlər. Sahə düzgün təmizlənmir, yəni sahəni biçinə hazırlamırlar. Ona görə də kombaynlar sahəyə düşəndə onlar sahənin içində nə olduğunu görmürlər. Bəzi məqamlarda elə böyük bir maniyələr, daş və başqa maniyələr olur ki, kombaynı sıradan çıxardır. Çox doğrudan da bizim üçün ağrılı bir məsələdir. Və ona görə də biz, hətta mən bütün işçilərimizə göstəriş vermişəm ki, bütün sahələr əkinə gedərkən, əkin vaxtı, səpin vaxtı o sahələrə heç olmazsa nə qədər imkanımız var göz gəzdirək və o insanlara həmin sahələrin təmizləməsi barəsində məlumat verək, onlardan tələb qoyaq. Hazırda Şəmkir rayonunda 1330 hektarda buğda, 2631 hektarda arpa biçilib. Buğdanın ümumi məhsullarlığı 33,2 sentner, arpanın ümumi məhsullarlığı isə 38,8 sentner təşkil edib. Kamran Əskifaralı, Rüfət Tağıyev, Səstəvi, Tovuz, Şəmkir.